Her dəfə oradan Xarkov şəhəri ciddi raket zərbələrinə, artilleriya ateşine məruz qalırdılar. Bu da Belqrad, bu sərhəddə olan, Xarkovdan sərhəddə olan bu şəhərdən bura. Xarkovda çox ciddi döyüşlər gedir. Təxminən bir aydır ki, Xarkov-Kiyev magistralında həmin yüksəkliyi ələ keçirmiş yaşayış məntəqələrində düşmən qüvvələri ciddi şəkildə darmadağın edilib. Bu sözləri Kanal 13-ün efirində yayımlanan Rüfət Muradlı ilə açıq söz verilişində Kiyevdən canlı bağlantı vasitəsilə qonaq olan 1992-1993-cü illərdə Nəsimi rayon üzrə başçısı olmuş soydaşımız Əli Quliyev deyib. O bildirib ki, Rus ordusunun ciddi strateji yaşayış məntəqəsi ələ keçirilib, 60-a yaxın əsir götürülüb və onların arasında xeyli zabitlər var. Soydaşımız həmçinin bundan əlavə də düşmənin ciddi itki verdiyini, Xersonun mühasirədə olduğunu və Ukrayna silahlı qüvvələrinin Xersonu işğaldan azad etmək üçün əlverişli zaman gözlədiyini bildirib. Və yeri gəlmişkən onu da sizə deyim ki, belə bu gün də Xarkovda çox ciddi döyüşlər gedib və Xarkov Kiyev magistralında bir təxminən bir ay olaraq orada demək həmin yüksəkliyi ələ keçirmiş Mali Raqan yaşayış məntəqəsindəki düşmən qüvvələri ciddi şəkildə darmadağın olunub, təxminən 2 kilometr məsafədə yerləşmiş burada bunların həm taktiki batalyonları, həm digər hərbi birləşmələri hər dəfə oradan Xarkov şəhəri ciddi raket zərbələrinə, artilleriya ateşinə məruz qalırdılar. Bu da Belqrad bu sərhəddə olan Xarkovdan sərhəddə olan bu şəhərdən bura deməli daimi Belqoroddu. Belqorod, üzr istəyirəm. Belqorod bu şəhərindən bura demək hərbi sursat gəlirdi. Hərbi sursat davamlı gəlirdi. O darmadağın olunub, buradan təxminən 60-a yaxın əsir götürülüb. Bu götürülən əsirlərin içində xeyli zabitlər də var. Və xeyli oradan hərbi qənimət ələ keçirilib və ən əsası da bu ciddi strateji yaşayış məntəqəsi ələ keçirilib. O cümlədən üzüm yaşayış məntəqəsində də düşmən ciddi itki verib. Yəni deməkdə məqsədim odur ki, yalnız bunların demək əsas müqavimət göstərə biləcəyi yer indi özlərinin qənaətinə görə şərqdə Mariupol, yəni Donetsk, Luqansk istiqamətində qüvvələri ora cəlb eləmək istəyirlər. Bir də cənub istiqamətində Xersonda. Xersonda da mühasirə vəziyyətindədir onlar və əlverişli məqam gözləyir ki, Ukrayna silahlı qüvvələri Xersonu işğaldan azad eləsin.